Polis əməkdaşları tərəfindən ötən gün ərzində törədilmiş 55 cinayətin üstü isti izlərlə açılıb. Axtarışda olduğuna görə ümumilikdə 73 nəfər, o cümlədən borclu şəxs qismində axtarışda olan 57 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 26 qanunsuz saxlanılan silah sursatla bağlı bir fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 45 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən keçirilən növbəti xüsusi əməliyyat zamanı ölkə ərazisinə küllü miqdarda narkotik vasitələri qaçaqmalçılıq yolu ilə gətirilməsini və paylanılmasını həyata keçirən daha 2 nəfər saxlanılıb. Nəticədə qanunsuz dövriyyədən 72 kg narkotik vasitə və psixotrop maddə, eləcə də 1427 ədəd psixotrop tərkibli həb çıxarılıb. Belə ki, baş idarəyə Masallı rayon sakinləri Ramiz İbadov və tanışı Cavidan Əlizadənin ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaları barədə əməliyyat məlumatı daxil olub. Dərhal həmin şəxslər əməliyyat nəzarətinə götürülüb və onların qanunsuz əməlləri əməliyyat texniki tədbirlərlə ifşa edilib. Qardaş, sən bilirsən ki, mən o şeyə görə hansı rayona desin gedərəm. Gedim götürüm də mən öz cəmi, qaramı, nə olar ki? Bir Ramiz xahiş edir, hər mümkünsə gedib göstərəlim. Gətirib başda təhvil verəcəklər, arxayın ol. Düğünləri olmasa sabah verəcəklər, arxayın ol. Həmin şəxslər qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə göndərilən küllü miqdarda narkotik vasitəni xaricdə yaşayan narkotacirin göstərişi ilə qəbul edib, paytaxt ərazisində müxtəlif yerlərdə gizlətməyə çalışan zaman baş idarə əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində saxlanılıblar. Onların üzərinə həmçinin yaşayış ünvanlarına, eləcə də Ramiz İbadovun idarə etdiyi avtomobilin yük yerinə baxış zamanı, ümumilikdə 72 kilogram, o cümlədən 50 kilogram heroin, 22 kilogram metamfetamin, 1427 ədəd narkotik tərkibli dərmanlar aşkar edilib. Qeyd edək ki, narkotik tərkibli dərmanların bir hissəsi maye formasında olub. Dostum Cavidanla bir yerdə sosial şəbəkədə bizə yazırdı vətəndaşı, tanış olduq, təklif elədi ki, mal atım harasa götürün, atım əvəzində pul verilsin. Bir 3 aydır ki, belənsi bizə mal atır. Baxırıcı da zəng vurdu, dedi ki, gedin, yerləyəcəm, oradan götürün. Getdi götürməyə, götürəndə polislər tərəfindən tutuldu. İçində qarışıq 70-80 kilogram narkotik vasitə var. Heroin, metamfetamin. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Narkotiklərin qanunsuz dövriyyəsində təqsirli bilindikləri üçün saxlanılan hər iki şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Beynəlxalq narkoşəbəkənin üzvləri olan bu şəxslərin respublikadan kənarda, bölkə daxilindəki dayaqlarının müəyyən edilməsi istiqamətində əməliyyat texniki tədbirlər davam etdirilir.